mənim burada uşaqlarım olub ki, hansı yekəliblər, onlar məhkəmələrə verəcəklər. Onların uşaqları məhkəməyə verəcək. Yəni biz haqqımızı almayacaq. Azərsel şirkətindən əl çəkən deyilik. Qanlı Azərsel şirkətindən. Quliyev Cabir Qurbanoğlu 1999-cu ildən Azərsel şirkətini məhkəməyə verir. Buna səbəb isə 1999-cu ildə Yasama rayonu Tbilisi prospekti 3166-cı məhəllədə yerləşən evinin uçurulması və 10 sot torpaq ərazisinin Azərsel şirkəti tərəfindən zəbt olunmasıdır. Sakin dəfələrlə məhkəmələrə müraciət etsə də öz hüquqlarının bərpa olunmadığını qeyd edir. Biz Quliyevlər ailəsi 20 ildir Azərsel şirkəti ilə mübarizə aparırıq. Hansı ki, Azərsel şirkəti qəddarcasına, polis gözünə bizim evimizi dağıtmışdı 99-cu ildə, 1999-cu ildə. 7 ay polis gözünə biz burada zülümlər çəkmişik. 1 manat ödəmədən, kompensasiya vermədən 7 baş ailəni çöllərin ümidinə buraxmışlar. Bu illər ərzində nə qədər məhkəmələrə versək də, bütün məhkəmələr hamısı Azərsel şirkətinə xeyrinə qərarlar çıxartmışdılar. Düzdür, bizim evin sənədi olmamışdır, amma müvafiq dövlət qurumlarının qarşısında bu ev tikilib, bu həyət tikilib, 17 dənə qoz ağacı vardı bizim həyətdə, hansı ki məhsul verən bütün o bağ-bağat hamısı. İndi bugünkü gündə bu Azərsel şirkətinin yanındayıq, bax bizim bağ-bağatdan park kimi istifadə edir, qəşəng özü üçün düzüb qoşub, elə belə ki, bu dədəsindən qalıb bunların, bu ağaclar hamısı və bu ağacların əkilməsindən biz illər sərf eləmişik. Heç olmasa bu ağacların qədrini bilmədilər, bizi çöllərə atdılar. Müvafiq dövlət qurumlarına yüzlərlə şikayətimiz olub. Günü bu gündə veririk, yazırıq, səfirlikləri məhkəməyə vermişdik Nəsim rayon məhkəməsinə. Amma heç kim baxmır, səfirliklər heç bizi məhkəməni sahib məhkəməyə də gəlmədilər. Çünki məhkəmələrin gücü ancaq bizə çatır. O qıraq adamlara bunların gücü çatmır axı. Bunlara aciz adamlar lazımdır ki, başını əzib keçsinlər. Ona görə bugünkü mən yenə müraciət edirəm Azərsel şirkətinə. O məktublarda da yazmışam. İllər keçsə də, nəsillər dəyişsə də biz bunlardan kompensasiyamızı almadan əl çəkəsi döyülək. Çünki bizim haqqımızdır. Haqqı yemək olmaz. Elə bir qan üstündə qurulub bax bunların bu şirkəti. Bilsinlər. Deməli, söküntü olan vaxtı bizim üç otaqlı evimiz də vardı burada. Evin içində olan veşlər, hamısını polis traktorla dağıtdılar, veşlərimizi də götürə bilmədik. Yəni, evin itkisi bir tərəfdən, əşyanın malın itkisi bir tərəfdən. Yəni, illər boyu getdik biz, nə bilim, o qapıda, bu qapıda, təzdən bilirsiniz ki, bir dənə adi mismarı almaq hamısı nəyə başa gəlir. Bunların hamısının biz kompensasiyasını istəyirik, bizə vermədilər. Xahiş edirəm, yəni, bunlar hamısı bilinsin ki, bunlar hamısı alınacaq onlardan. Müraciətim mənim Azərsel şirkətinədir. Çünki məhkəmələr hamısı xeyri yoxdur məhkəmələrə. Ancaq Azərsel şirkətinin rəhbərliyi və onların havadarları hansı ki bu işləri bilirlər, hamısının xəbəri var. İndi məktub, şablon məktub yazıb göndərməklə deyil ki, burada insan taleyidir. Mənim burada uşaqlarım olub ki, hansı yekəliblər, onlar məhkəmələrə verəcəklər. Onların uşaqları məhkəməyə verəcək. Yəni biz haqqımızı almayacaq. Azərsel şirkətindən əl çəkən deyilik. Qanlı Azərsel şirkətindən. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.